Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində ikinci böyük ərazı marketin arxa istiqamətində belə bir gözəl 4 otaqlı həyət evimiz var satışda. Yeni evdir, yaşayış olmuyub, sənətimiz qaydasında da çıxarışımız var. Evin düz görünüşünü görürsüz. Yerdən kürsülüdür. Ümumi 2.2 sotda inşaa olunub. Və bu hissədə də böyük pəncərlərlə, o hissəsində böyük pəncərlərlə, yerdən kürsülüdür tam cüt daşla inşa olunub, tam cüt daşlı. Həyəti göstərim. Geniş də həyəti. Bu hissədə ağac ah, gülcün axıra qədər yer qoyulub. Həyət tam et daşdan üzlənilib, keyfiyyətli şəkildə. Keyfiyyətinə söz ola bilməz. Qaz, su, işıq, kanalizasiya hər cisi var, mərkəzidir. Bu hissədə də zəlzəmsi var. Burada kombi xətti idi, çıxış buradır. Evdə çöl tərəfində təmir ayət yüngül tamamlanma işləri qaldı. Evin sit tamı hazırdır. Yəni 1-2 günə dərhal alıb köçmək deməkçümdür. Və belə bir ümumi üz görünüşüdür. Burası ağlay daşlardır, təmiz daşdır. Və keçib evin bütün xüsusiyyətlərini təqdim edəcəm. Videonun əvvəldə qeyd eləmişdim. Təyyit evi 12.2 sotdadır, qanuni 4 otaqdır. Tam cüt daşına tikilib. Proyektləri Leninqrad proyektidir. Qapılar dəhliz açılır. Döşəmə tam şəkildə granitdən altı istifadə oldu. Tavan hissəsi belə fiqurlu işlənilib. Evin 3 ədəd yataq otağı var, mətbəx və qonaq otağı var. İstədim iki otağı qonaq otağını göstərim. Evin istiqapları, bəyaz qapılardır. Belə bir qonaq otağımız var. Böyük pəncərəyə endi. Döşəmə bu hissədə laminatdır. Divar kağızları, səliqəli divar kağızları seçilib vurulub. Belə bir görünüşü qonaq otağının oturma istəsidir. Kombi xətləri hamsa ayrı-ayrı da çəkilib otaqlarda. Burda bizdə mətbəx hissəsidir. Tam müasir mətbəx hissəsidir. Bu da da döşəmə qranitdir, 6 istilik poludur, bu da bir pəncərəyə nədir. Deməli mətbəximdə pəncərəsi üsəyətinə baxır. Qonaq otağında pəncərəsi üsəyətinə baxır. Yəni bunun özəlliyi budur. Mətbəxdə də burda gördüyünüz kimi bu hissəyə məbib quraşdırıldıqdan sonra cəylən xətləri atılıb aspirator fənzərənin xəttləri var. Kanalizasiya xətti, su xətti, kombi kollektor hissəsi hamısı var. Çəkilib qoyulur. Mətbəx də özünə görə genişdir. Yəni lazım olsa bu hissəni bir daha göstərəm sizlərə. Yəni ora mətbəx yığılandan sonra və bu hissədə böyük bir yer qalır stolsuzu qoymağa və ya divan qoyub oturmağa. Və keçirəm yataq otaqlarını göstərəcəm. Burda birinci yataq otağıdır. Gördüyünüz kimi yataq otağıdır. Genişdir, işıqlıdır. Və pəncərəsi açıqdır. Bağlı pəncərə deyil. İşıq düşür. Yəni orası yoldur. Burada bizdə belə bir digər yataq otağımızdır. Bu böyük həcmli olan yataq otağımızdır. Yataq dəsti bura tam şəkildə, rahat şəkildə yerləşəcək. Yəni bura taxta qoymaq olacaq. Yataq dəsti tam çəkilə yerləşəcək. Belə ümumi görünüşüdür. Evimiz 4 otaqdır. Qiyməti də ki evin start qiyməti 87.000 manatdır. 87.000 manata təklif olunur. Nağd satılır. Real müştəriyə yerində cüzi endirim də olacaq. Və keçirəm sonuncu yataq otağında göstərib 4-cü otağa. Belə bir 4-cü otaqdır. Burada pərdə üçün yer qoyulub, tavan fiqurdur. Bu gördüyünüz avadanlıq çıxacaq, bu tikintiyə aidddir. Instagram və YouTube kanalımıza abunə olmağı unutmayın. Abunə olursanız sizə çıxacaq bina və həyət evlərlə bağlı yeni görüntüləri ilk o siz izləyə biləcəksiniz.